İlkin, artık bir neçə gündür müzakirə mövzusuydu xarici agentlər haqqında qanun layihəsi. Açığı vəziyyətin qısa müddət ərzində bu həddə çatacağını proqnoz etmək bir qədər çətin olardı, amma rəylərə baxdıqda bunu deyə bilərik ki, görünür mövcud hakimiyyət, hökumət buna da hazırlaşmışdı. İndi meydanda kifayət qədər gərginlik yaşanır. Əhali etiraz edir, gürcülər etiraz edir, müxalif qüvvələr təbii ki, bu etirazçıların başında gəlir deyə bilərik. Bu qədər gərginlik hansı həddə qədər davam edə bilər? Yəni sizcə Tiblis hökuməti geri addım ata bilərmi xarici agentlər haqqında qanun layihəsi ilə bağlı? İnandırıcı görünmür indiki dövrdə Gürcü hökumətinin hansısa formada geri addım atacağı. Doğrudur, müəyyən məsələlərdə geri çəkilmələr ola bilər. Məsələn, biz bilirik ki, iki qanun layihəsi təşkil olunmuşdu Hüquq Komitəsinə. Biri xarici agentlər haqqında qanun idi, biri də ki, xarici təhsilin şəffaflaşdırılması haqqında qanun. Qanunlardan biri xarici agentlər haqqında qanun təklifini irəli sürən təxminən qanunlar bir-birinə yaxındır mahiyyət baxımından. Amma xarici agentlər haqqında qanunu irəli sürən xalqın gücü hərəkatıdır ki, bu xalqın gücü hərəkatı bu da hazırki iqtidarın, yəni Gürcü Arzusu Partiyasının tərkibindən çıxan şəxs deputatlardan formalaşmış bir təşkilat. Əvvəllər belə bir fikir var idisə, indi bu fikir yavaş-yavaş biraz fərqli formaya keçməyə başlayır. Və Gürcüstan hökuməti böyük ehtimalla bundan yararlanmağa çalışır.